Azərxalça Açıq Səhmdar Cəmiyyəti ilə Amerika Birləşmiş Ştatları Azərbaycan Ticarət Palatası arasında niyyət protokolu imzalanıb. Bu protokola uyğun olaraq Amerika Birləşmiş Ştatlarında Azərbaycan xalçalarına həsr edilmiş tədbirlər keçiriləcək. Bu 3 il ərzində toxunmuş xalçalar 13 min kvadrat metrə yaxındır. Bu xalçaları biz artıq bazarlara çıxartmağı planlaşdırırıq. Belə bir çox bir sərgilərdə olmuşuq və ilk niyyət protokolumuz isə Amerika Azərbaycan Ticarət Palatasının bugün imzalanan niyyət protokoludur. Azərbaycan tərəfi, yəni Azərxalça olaraq biz ora 55 xalça göndərmişik. Dekabrın 2-sində Azərbaycan Ticarət Palatasının Vaşinqton şəhərində yerləşən iqamətgahında bunun açılışı olacaqdır bu tədbirin və orada onlar bu xalçalarımızı Amerika ictimaiyyətinə çatdıracaqlar. Qeyd edək ki, niyyət protokolunun müddəti 1 ildir. İlk tədbir dekabrın 2-sində Amerika Birləşmiş Ştatlarının Azərbaycan Ticarət Palatasının Vaşinqtonda yerləşən əsas binasında keçiriləcək.